Kim Allahın rububiyyətini etiraf edərsə, Allahın tək rəbb olduğuna və onun rububiyyətində heç bir şərikə olmadığını iman edərsə, gərək onun uluhiyyətini də iqrar etsin. Zahiri və batini ibadətlərdə yalnız onu təkleşdirsin və ondan başqasını inkar etsin. Çünki ibadət yalnız Rəbb, yaradan, ruzi verən, Malik və hakim olandan başqasına yaraşmaz. Nə qədər ki bütün bunlar yalnız Allah'a məxsusdur. Deməli, yalnız ona ibadət etmək lazımdır. Uluhiyyət töhidindən fərqli olaraq, rububiyyət töhidini etiraf etmək insanı islama salmır. Uluhiyyət töhidi rububiyyət töhidini gələktirir və o, insanı islama salır. Müşriklər Allahın rububiyyətini iqrar etsələr də, onun uluhiyyətini inkar etdilər, onu iqrar etmədilər. Məsbuna görə də Quran-Kərimin üslubundandır ki, uluhiyyət töhidinə çağıran ayələrlə yanaşı rubbet ayələrdə qeyd olunur. Uca Allah buyurur: Ey insanlar, sizi və sizdən öncəkiləri yaratmış Rəbbinizə ibadət edin ki, bəlkə Allahdan qorxasınız. O sizin üçün yer üzünü döşəmə, göyü isə tavan etdi. Göydən su endirib onunla sizin üçün növ-bənöv məhsullardan ruzi yetişdirdi. Siz də bunu bildiyiniz halda Heç kəsə Allaha tay tutmayın. Uluhiyyət tövhidi dinin mənşəyi və İslam hökmlərinin əsasını təşkil edir. Allahın elçiləri göndərməsi və kitabları nazil etməsinin məqsədi elə budur. Elə onun üçün cənnət və cəhənnəm yaradılmışdır. Uca Allah buyurur: Biz hər ümmətə Allahə ibadət edin, tağutdan uzaq olun deyə elçi göndərdik. Onlardan kimisini Allah hidayət yoluna yönəltmiş Kimisina də azmaq rəsib etmişdir. Yeryüzündə gəzib dolaşın və görün haqqı yalan sayanların ağibəti necə oldu. Uluhiyyət töhidi bütün dinin Allah'a ictislı olmağı, ona məhəbbəti, ibadət və təzim məhəbbətini, ona təslim olmağı, ona təvəkkül etməyi, dua edərək, qorxaraq və ümid edərək ona yönəlməyi tələb edir. Həmçinin bizdən yalnız Allah'a nəzir deməyi və yalnız onun üçün qurban kəsməyi tələb edir. Beləcə biz bütün qəlbi və fiziki ibadətlərimizi Allah'a ictilas edirik və ona heç nəy şərik qoşmuruq. Uca Allah buyurur: "De, şübhəsiz ki, mənim namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbb-i Allah'a məxsusdur. Onun heç bir şəriki yoxdur. Mənə belə buyrulmuşdur və mən müsəlmanların birincisiyəm."